Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sabahınız xeyir, sizləri xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Abbasət adlı xəstəxananın aşağı tərəfdə demək mümkündür. Eyni zamanda Gəncə cihaz qayırma zavoduna çox yaxın bir ərazidə, belə deyim, hardasa 2 sot torpaqda, bax, qarşıda gördüyünüz belə bir həyət evi satılır. Eyni zamanda, bunu da deyim ki, yəni, bina tipliyim. Bax, qarşıda badvalı var, buran deməli navesin alt hissəsidir. Bu həyət evi həqiqətən təmirlidir. Qiyməti 50 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Deməli, 3 tonluq bakı var, eyni zamanda 2 tonluq basenistir, mən bu cür bilirəm. Gördüyünüz kimi bütün xətlərin hamısı çəkilib, hal-hazırda mən qapıdan giriş hissəsində yerləşirəm. Qapısı dəmirdir, navesin alt hissəsində, yəni maşın daxil olur. İndi isə, deməli, sağ tərəfdə mətbəqdir. Bax, mətbəqi bu cürdür. Deməli, dediyim kimi, Gəncə şəhərində Abbasət adlı xəstəxananın aşağı tərəfində, yəni təzə məhlələrdə, bax, 2 sot torpaqda 2 otaq, bir böyük zal, eyni zamanda bir otaq olan, bax, belə bir həyət evinin qiyməti 50 min manatdır. Bağışlayın, bir balaca video dayandım. Bax, təmirini görmək mümkündür. İndi isə mən sizə polunu göstərirəm. Polu çox möhkəmdir. Yəni, taxtadır, başqa material deyil. Sənədi sərəncam, eyni zamanda arxivarayışı var. Çox yaxınlıqdan 22 nümrəli marşrut işləyir. Bir də ki, 24 nümrəli orta məktəbin aşağı tərəfdə demək olar. Bura deməli, yenə təkrar edirəm. Deməli, Abbasət adına xəstəxananın aşağı tərəfində təzə məhlələrdə yerləşir bu həyət evi. Yenidən deməli, bax, bu İkinci otağı göstərirəm. Qiymətin 50 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bax, bu otaq mənə elə gəlir ki, hərsə 4-ün 5-ədir. Ancaq zalı böyükdür. Yenidən mən sizə zalını göstərirəm. Bax, bu cür əla və keyfiyyətli təmir olunub. Qiymətin 50 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.